İmtahandan kəsilən müəllimlərin işsiz qalması sizcə normaldır? Bəli, normaldır. Belə də olmalıdır. İllərin təcrübəsinə malik bir müəllim kəsilmə hüququna malik deyil. Özüm də müəllim işləmişəm və o baxımdan bilirəm. Yəni, illərdir sən bu işi görürsən, düzdür, köhnə təhsil sistemi ilə yeni təhsil sistemi üst-üstə düşmür. Orada nəsə bir skitqa getmək olardı deyə düşünürəm köhnə müəllimlərə. Amma eyni zamanda fikirləşirəm ki, yəni illərdir sən bu təcrübəyə maliksənsə, sən kəsilə bilməzsən. İmtahandan kəsilən müəllimlərin işsiz qalması sizcə normaldır? Yox, çünki neçə illər əziyyət çəkiblər. Məncə daha bir şans vermək daha yaxşı olardı da. Yəni məsəl üçün bir daha yenə imtahan eləmək, daha çox bir də yenə deyirəm də şans vermək daha yaxşı olardı. İşsiz qalmaq yəni məsləhət görülməzdir. Yazıqda ailəsi var. Yəni belə düşünürəm. İşsiz qalmamalıdır. Məncə əlavə kurslar açmalıdır. Əlavə dəstək üçün nəsə eləməlidir. Yəni birdən-birə yəni bir insanın ixtisasını əlindən almaq çətin şeydir. Yəni, yaxşı bir şey deyil yəni. Əlavə köməklər göstərməlidir məncə. Kurslar açmalıdır ixtisasını yüksəltmək üçün. Yox, doğru deyil. Hər bir insana iş lazımdır. Onlar da nəsə işçi qüvvəsinə malik olmalıdırlar, işləməlidirlər. Bunların baxmaq xəstəliyi var, dərmanları var. Tələbat böyükdür, get-gedə tələbat belə zəifləyir yəni. Lazımdır işləmək olmalıdır. 65 yaş, nə yaşdır ki? Mənim özümün hələ 64 yaşım var, mən hələ pensiya da almıram hələ, hətta. Belə. Amma lazımdır, işləmək lazımdır. Kəsilirlər imtahandan, məsələn işsiz qalırlar müəyyən müddətə, növbəti imtahana kimi. Sizcə bu normaldır? Yox, deməzdim, normal deyil. Çünki neçə illər bunlar əziyyət çəkiblər, dərs deyiblər. Yəni, onlar da hədər gedir axı, işdə çıxsın işdən, otursun evdə. O da düzgün deyir axı. İşsiz qalsalar yaxşıdır. Əgər o imtahan verə bilməyibsə, nə dərs keçə biləcəkdir? Neyinə bilər, nə cür dərs keçə bilər? Amma savadlı müəllimələr əgər haqlı olaraq kəsilməyibsə, onlar kəsilməyə haqlı deyil də, yəni ki, düzgün deyil. Onlar işləsə yaxşıdır. Savadlı müəllimə çox ehtiyacımız var. İndi hətta bu dövrdə, yəni, Eminəm Əmrullayev da təhsil nazirliyi çox yaxşı. Biz ondan çox razıyıq. Nəyə görə? Çünki müəllimlərə yəni ki, şərait yaradıb. İndiki müəllimələrin əksəriyyəti məsəl üçün köhnə metodla keçmirlər. Təzə metodla da keçən müəllimələr var. Biz çox razıyıq.